Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 1963 ilde lente alınan Əhməd Haradadır filmində rol alan aktyorlar əməkdar artist Elxan Qasımov və Gürcü aktrisa Nona Paçuasvili 59 ildən sonra bir araya gəlib. Axşam Az xəbər verir ki, bu barədə jurnalist Vasif Ayan sosial şəbəkə hesabında yazıb. O fotonun ötən gün çəkildiyini bildirib. Əhməd Haradadır 1963-cü ildə çəkilmiş filmin qəhrəmanları 59 il sonra bir yerdə və mən də bu anlara canlı şahidlik edirəm. Elxan Qasımov və Nona Paçuasvili ilə qeyd edək ki, ekran işində Elxan Qasımov sürücü Əhmədi, Nona Paçuasvili isə Ceyran obrazını canlandırıb.